Əzizlər, hər vaxtınız xeyir olsun. Orijinal 2 otaqlı, tam təmirli, gözəl bir mənzil satılır Xırdalan şəhərində. 70 kvadrat metrdir ümumi sahəsi. Bura mənzilimizin yataq otağıdır. Yataq otağında olan əşyalar qalır. Tam təmirlidir gördüyünüz kimi. 70 kvadrat metrdir ümumi sahəsi. Əla bir qiymətə təklif olunur. Məktəb bağça düz yanındadır. 10 sayılı tam orta məktəbin tam yanında. Mətbəx mebeli yığılıb. Qiymət 79.500 manatdır endirim nəzərdə tutulub. 11 mərtəbəli tam yaşayışlı binanın yerləşir 5-ci mərtəbəsində. Əmlakçının telefon nömrəsində görürsünüz. Əlaqə saxlayın, gəlin, baxın. Kupçalı da qeyd etdiyim kimi. Burada balkonu, hamam tualet də ayrı-ayrılıqda yerləşir. Gözəl bir mənzildir həqiqətən də. Sağ olun.